Ömür xatirəyə dönər ya dönməz. İllərin izi var xatirələrdə. Ötən əyyamların, keçən günlərin dadı var, duzu var xatirələrdə. Baxdımı sınadım atdığım zərlə, nələrlə yaşadım Allah, nələrlə. Yenə qucaqlaşdım xatirələrlə, bir eşqin közü var xatirələrdə. Zikr edir namazı qılan, danışmır. Dərin xəyallara dalan, danışmır. Keçmiş insanlara yalan danışmır. Hər şeyin düzü var xatirələrdə. Yanar ocaqların, o da mən oğlu. Çiçək pərvanəsi, çöl, çəmən oğlu. Bir torpaq dəlisi, bir vətən oğlu. Zəlimxan özü var xatirələrdə.